Mərkəzi icra hakimiyyəti orqanlarının və digər idarə etmə qurumlarının rəhbərlərinin 2023-cü ilin iyul ayında şəhər və rayonlarda vətəndaşların qəbulu cədvəlinə uyğun olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov İsmayıllı rayonunda vətəndaşları qəbul edib. Qəbuldan əvvəl Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov və İsmayıllı rayon icra hakimiyyətinin başçısı Nahid Bağırov ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək, abidə önünə gül dəstələri düzərək Ulu Öndərin əziz xatirəsinə ehtiramlarını bildiriblər. Daha sonra İsmayıllı rayonu 9 nömrəli yol istismarı məhdud məsuliyyətli cəmiyyətinin inzibati binasında keçirilən qəbulda İsmayıllı və Ağsu rayonlarından olan vətəndaşların müraciət və şikayətləri dinlənilib. Qəbul zamanı müraciətlər əsasən avtomobil yollarının təmir bərpası, yenidən qurulması, işə qəbul və digər məsələlərlə bağlı olub. Qəbulda hər bir vətəndaşın müraciəti dinlənilərək, agentliyin balansında olan avtomobil yolları ilə bağlı şikayətlərin qısa müddətdə araşdırılaraq zəruri tədbirlərin görülməsi barədə aidiyyəti struktur bölmələrinin rəhbərlərinə tapşırıqlar verilib. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə və əməyi keçən insanların hamısına Vəng kənd cəmaatı sakinləri adından öz təşəkkürümü bildirirəm, minnətdaram ki, bizi xoş qəbul elədi və bizə söz verdi ki, inşallah bu yay Vəng kəndinə asfalt çəkiləcək. Bizim Zərgəran kəndi dağ kəndidir. Gözəl təbiəti var, gözəl şəraiti var, ancaq yol o qədər bərbat hala düşüb ki, təsəvvür edin ki, o podiumu, o yoxuşu heç taksilər də getmir. Yerin yatağını su aparıb. Onu dedim, sağ olsun, çox gözəl qəbul elədi. Allah başa düşdü ki, nə deməkdir, izah edə bildim. Söz verdi ki, lap yaxın zamanlarda sizin tapşırıqlarını da verdi ki, sizin yol avqustun axırına qədər çəkilməlidir, hazır olmalıdır. Su keçidlərindən, bütün texniki qaydalara əməl etməklə desə bir yol təhvil verəcək. Mən də razı qaldım, gedib cəmaata həmin sözü deyəcəm. Agentliyin balansında olmayan şəhər, qəsəbə və kənd daxili küçə və yollara aid şikayətlərlə bağlı isə vətəndaşlara aidiyyəti üzrə yerli strukturlara müraciət etmələri tövsiyə olunub. Sakinlər bölgələrdə vətəndaşların qəbulu və müraciətlərinə baxılması üçün rahat və əlverişli şərait yaradılmasından razılıqlarını bildiriblər. Cənab Prezidentə minnətdarıq ki, bizi ilə bu qurum rəhbərlərinin, nazirlərin görüşünü təşkil edib və buna görə də Cənab İlham Əliyevə öz minnətdarımızı bildiririk.